Salam hörmətli izləyicilərimiz. Xoş gördük sizləri. Sizə bu gün Masazır qəsəbəsi, Masazır qəsəbəsinin girişində Əlim Yandı mənzili təqdim edirik. Mənzilimiz Masazır qəsəbəsində, Masazırın girişində yerləşir. 14 mərtəbəli binanın 5-ci mərtəbəsində, ideal mərtəbədə yerləşir. Evin kupçası var, ipoteka şərtlərinə uyğundur. Evimizdə nə görürsünüzsə, əşyalara dair heç nə götürülməyəcək. İstəyir yumşaq mebel, istəyir elektronika, heç nə götürülməyəcək. Qiymətə daxil qalacaq. Evimizin qiyməti təcili olaraq 98 min manata düşüb. Real müştərilərə yenə də cüzi endirim olacaq. Bu evimizin salon hissəsidir, hörmətli izləyicilərimiz. Hardasa 26 kvadratdır. Gördüyünüz hər şeydə təzə bir əşyalar da, avadanlıqlardır. Çünki ev sahibi xaricdə yaşayır, gedir, gəlir, yaşayış olmur çox zaman. Plazma televizor, kondisioner. Demək olar ki, hər şeydə, hər şey qiymətə daxil qalacaq. 98 min manat, 64 kvadrat yaşayış sahəsindən ibarətdir. Qanuni 2 otaqdır. Pirdelka olmayıb. Bax burada qaz sayğacı, kombi, binada qaz var, kombi fəaliyyət göstərir. Hörmətli izləyicilərimiz, balkon hissəmiz kafelli. İdeal mərtəbə 5-ci mərtəbədir. Əsas odur, evin kupçası var, qanuni 2 otaq. Bu evin girişdə olan bura 20 kvadratdır, mətbəxidir. Görürsüz, paltaryan, mikrovolnovka, fırın və soyuducu, qaz aspirator, hər şey qiymətə daxil qalacaq. Giriş hissəmiz döşəmə yerdən isitməlidir, hörmətli izləyicilərimiz. Bax bu cür səlis, təmiz, səliqəli evimiz. Bu da 20 kvadratlıq yataq otağımız, çox böyük formadadır. Bax belə bir şəkildə. Pəncərələr var, qanuni 2 otaqdır. Çevirmə olmayıb, hər bir əşya da bahalıdır və qiymətə daxil qalacaq. Döşəmə qəşəng palıd şam ağacından. Bu isə sanitar qovşaq hissəmiz. Böyükdür, hardasa 5 kvadrat yarım. Ehtiyat üçün ariston da qoyulub, bax, moydadır. Unitaz və hamam vannası ilə təchiz olunub. Döşəmə, yerdən isitmə və duş sistemi, hər bir şey qaydasında. Evin kupçası var, 64 kvadrat, 98 min manata təklif olunur. Real müştərilərə mütləq endirim olunacaq. Burada böyükdür, stol zad qoyub burada da yemək yemək olar. Və yaxud da istəsəz bu hissəni də bax bu cür buradan bağlamaq olar, mətbəxə mane olmasın. Və buradan belə ara kəsmə ilə örtmək mümkündür. 98 min azeyn. Bax bu cür evimiz, əşyalı evimiz Masazda demək olar ki, bu qiymətə ev tapmaq, mənzil tapmaq mümkün deyil. Hər bir şərait var. Sadəcə şəxsi əşyalarınızı götürüb gəlib bu evdə rahatlıqla yaşaya biləcəksiniz. Buyurun, hörmətli izləyicilərimiz. Mən hər şeyi açıq şəkildə, aydın şəkildə sizlər üçün çatdırdım. Kimin üçün maraqlıdırsa, videoda qeyd olunan nömrə ilə əlaqə saxlayıb gəlib evə baxa bilər. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.